Özünüzün və yaxınlarınızın sağlamlığını təhlükəyə atmayın. Koronavirusa yoluxmadan qoruyun. Laborator müayinəyə ehtiyacınız varsa, Ege Hospital sizə bu xidməti evdə göstərməyə hazırdır. Siz evdə qalın, biz gələk. Əlaqə nömrəsi 11 17. Türkiyə və Avropanın ən aparıcı şirkətlərinin müasir və keyfiyyətli tibbi ortopedik malları artıq BIMED mağazasında. BIMED mağazasındakı geniş çeşidli mallar, bütün növ korsetlər, bandajlar, tibbi geyimlər və ayaqqabılar, varikoz əleyhinə corablar, yastı pəncəliyin reabilitasiyasında istifadə olunan ortopedik ayaqqabılar və içliklər, eləcə də digər tibbi vasitələr həyatınızın müxtəlif dövrlərində gərəyiniz ola bilər. Vəsaitlər Türkiyə və Avropa istehsalı olması ilə yanaşı həm də münasib qiymətədir. BIMED. Zamanla sınanmış mükəmməl keyfiyyət. COVID-19 infeksiyasının mədə bağırsaq sisteminə təsiri necədir? Yeni növ koronavirusa mədə bağırsaq traktı vasitəsilə yoluxmaq mümkündürmü? Hansı əlamətlər immun sisteminizin zəiflədiyinin göstəricisidir? Ege Hospitalın terapevt-hepatologu Sevindi Yarazov COVID-19 infeksiyasının mədə bağırsaq traktı ilə əlaqəsindən danışacaq. Həm tənəffüs yolları ilə, həm də ki həzm traktı ilə daxil olan virus mədə bağırsaq problemləri yaradır. Hər vaxtınız xeyir olsun. Verilişimizə BIMED Ortopedik Mallar mağazasının baş sponsorluğu ilə baxırsınız. Doktor Sevindi Yarazov, terapevt-hepatoloq. 1993-1996-cı illərdə Hərbi Səhra Hospitalında həkim ordinator vəzifəsində çalışıb. 1996-2010-cu illərdə Milli Təhlükəsizlik Nazirliyinin birləşməsində terapevt-gastroenteroloq vəzifəsində çalışıb. Moskvada Qaraciyərin Bərpası Mərkəzində ixtisas artırma keçib. Türkiyədə Rizə Tibb Mərkəzində çalışıb. Üzv olduğu cəmiyyətlər. Ümumrusiya Tibb İşçiləri Cəmiyyətinin üzvü, Rusiya Gastroenteroloqlar Assosiasiyasının üzvü, Türkiyə Qaraciyər Araşdırması Dərnəyinin üzvü, hazırda Ege Hospitalda çalışır. Bildiyimiz kimi bu COVID-19 infeksiyası bir sıra əlamətlərinin özünü biruzə verə bilir və bunlardan biri də mədə bağırsaq traktı tərəfindən yaranan əlamətlərdir. Və bununla bağlı olaraq bugün verilişimizə Ege Hospitalda fəaliyyət göstərən həkim, terapevt, patoloq Sevindi doktor Arazımı dəvət eləmişik. Salam Sevindi doktor, salam, hoş gördük sizi. Həkimlər müşahidə ediblər ki, COVID-19 infeksiyası yalnız tənəffüs əlamətləri ilə, tənəffüs orqanlarında olan dəyişikliklərlə özünü biruzə vermir, həm də mədə bağırsaq traktı əlamətləri ilə də özünü biruzə verir. Hətta efirlərdə biz bir çox insanların ağızda dadın dəyişməsi, ishal və s. bu kimi əlamətlərin müşahidə olması haqqında məlumatlar verdilər. Və elə ilk olaraq soruşmaq istəyirdim sizdə ki, COVID-19 infeksiyasının, virusunun mədə bağırsaq traktına təsir mexanizmi nədən ibarətdir? Bəli, biz həm xoşbəxt bir nəsildir ki, həm bir ictimai iqtisadi farmasiyadan, məsələn, sosializmdən digər bir farmasiya keçməyini gördük, bir minillikdən digər bir minilliyə keçməyi gördük. Amma bu pandemiyanı görməyimiz bir xoşbəxtlik olmasa da bunu yaşadıq və bunu yaşayırıq və mübarizədə də fikirləşirəm ki, biz qalib olacaq və üzüaq çıxacaq. COVID-19 infeksiyasına gəldikdə isə bu belədir ki, bir çox orqan və sistemlərdə bu şikayətlərin əmələ gəlməsi artıq bugün təsdiq olunub ki, COVID o taclı bir virusun, virus canlı deyil və o canlı, onun üzərində qısqacları var. O qısqaclar orqanizmə daxil olanda angiotensin challenge, dəyişici enzimlərə üzərinə oturur və onlar vasitəsilə daxil olur orqanizmə. Məsələn, ağciyər alveollarında, ikinci tip hüceyrələrində bu reseptorların çox olmasından bahəm ilk olaraq orada, yəni ikinci tip alveollar hüceyrələrdə aşkarlandı. Amma bugünkü gün elm təsdiq edir ki, bu damarların divarlarında da var, bu beyin hüceyrələrində də var və artıq mədə bağırsaq sistemində, mədədə, nazik bağırsaqlarda və yoğun bağırsaqlarda da angiotensin çevirici reseptorların olması təsdiq olunub və orqanizmə daxil olan bu virus həm tənəffüs yolları ilə, həm də ki həzm traktı ilə daxil olan virus mədə bağırsaq problemləri yaradır. Bunlar hansıdır? Deməli,
yoluxmuş, yəni xəstələnmiş insanların 80%-ində iştahsızlığı olur. Bu həm beyin əlamətləridir, həm mədə bağırsaq əlamətləridir. Yarısından çoxunda, yəni ki 56-70% hallarda isə ishal baş verə bilir. Əvvəllər bu ishalı, iştahsızlığı ilkin olaraq ilk aylarda izah edirlər ki, orqanizmə daxil olan virusa cavab olaraq orqanizmin immun sistemi işə düşür və bir sitokin dalğası var. Bunun nəticəsində ishal və yaxud iştahsızlıq baş verir. Sonra isə digər bir tədqiqatlar göstərdi ki, qaraciyər enzimlərində də hər 3 nəfərindən birində bir yüksəliş var. Bunu da qəbul etdiyimiz antibiotiklər və yaxud da ki, antiviral dərmanlara bağlayırlar. Amma bugünkü gün son mayın birində Holland və Alman alimlərinin birgə bir yayını var. Artıq onlar sübut eləmək ərəfəsindədir və yaxud da ki, yəni belə bir nəzəriyyəni ortaya qoyurlar ki, COVID, yəni ki, koronavirus, bu son model, 2019-da aşkarlanan bu virus, fekal oral yolla yoluxması inkar olunmur. Olunmur. Nədən? Çünki mədədə var reseptorlar, yoluxma var orada. Biopsiya materiallarında aşkar olunur, nazik bağırsaqlarında var və yoğun bağırsaqda var. Və xəstələrimizdə də dediyim kimi mədə bağırsaq şikayətləri mövcuddur. Sevin doktor, əslində bu virus tam təbii ki, öyrənilməmiş bir virusdur. Çünki heç zaman bəşəriyyət bu virusla qarşılaşmamışdır. Bəli. Və həqiqətən də 2-3 həftə öncə belə bir məlumat yayılırdı ki, tez-tez su için mədə şirəsi virusu parçalaya bilir. Yəni belə çıxırdı ki, mədə bağırsaq yolu ilə bunu, yəni fekal oral yolu ilə yoluxma mümkün deyil. Amma təəssüf ki, artıq isbat olundu ki, xeyr, yalnız tənəffüs sistemi yox, həm də mədə bağırsaq traktı vasitəsilə biz yoluxa bilərik buna. Ona görə də bugün artıq bilirsiniz, dövlətimiz bizdən ötəri bütün qaydaları qoyur, ciddi şəkildə hər kəsi bu qaydalara riayət etməyə çalışır, amma bəzən insanlar bir qədər ciddi yanaşmadığı üçün məsələyə, məsələn, əllərin yuyulması məsələsində ciddi yanaşmırlar. Məsələn, hər dəfə tövsiyə olunur ki, əllərimizi yuyun. Hörmətli tamaşaçılar, nəyə görə yuyun? Çünki Sevindi doktor dediyi kimi, əllərimiz vasitəsilə biz bu infeksiyanı orqanizmə daxil edə bilərik və bu zaman artıq dediyimiz əlamətlər başlaya bilər. Bəs əgər Sevindi doktor, hər hansı bir insan bu karantin dövründə, məsələn, işə gedib gələn insanlar var, hansılar ki, məcburiyyət qarşısında, ta ki, polisdə işləyir və yaxud da həkimdə və yaxud da ki, xüsusi bir yerlərdə işləyir, onlar işə çıxmaq məcburiyyətindədirlər. Bu insanlar əgər özlərində sadladığımız əlamətləri hiss edərsə ki, ağızda dadın itməsi, ishal və s. Bu zaman insanın etməli olduğu nə olmalıdır? Yəni, insan nə etməlidir? Kürtəki xan, bilirsiniz, bütün dünya bunu deyir, bizim Respublikada da bunu deyirik ki, heç bir şey köhnəki kimi olmayacaq. Bəli. Yəni, bu nə anlamı verir? Artıq biz, çox gözəl bir söz dediniz, mən də onu belə də xüsusi vurgulamaq istəyirəm ki, biz əllərimizi yumağı öyrənməliyik. Düz biz əli yuyuruq. Amma bilirsiniz necədir? Bizim əlimiz, belə deyək də, əlimizdə olan mikrobların sayı, çirkab sularında, kanalizasiyada axan sularda olan mikrobların sayından 10 dəfə çoxdur. Telefonumuzun üzərində olan mikrobların sayı, çirkab sularında olan mikroblardan sayından 20 dəfə çoxdur. Liftdə olan düymələrin üzərindəki mikrobun sayı isə 40 dəfə çoxdur. Və ona görə də biz hər bir şeyə əllə toxunuruq. Və qayıdıram ona ki, heç bir şey əvvəlki kimi olmayacaq. Yəni ki, bir bağlaca ürək bulanmam var, bir bağlaca ishalım var, bir bağlaca halsızlığım var. Yaxınlaşım əczaxanaya və oradan hansısa bir bəsit bir ishal əleyhinə bir dərman alım və yaxud da ki, necə deyim, iştah açıcı bir şey alım və yaxud da ki, qızqırma əleyhinə bir şey alım olmayacaq. Yəni, bu şikayətlər olduğumuz dövrdə insanlar mütləq həkimə müraciət eləməlidir. Və həkimin taktikası nə olmalıdır? Əgər ishalla, ürək bulanmayla, qaraciyər enzimlərində çox mülayim bir artışla pasiyent bizə müraciət edirsə və subfebril temperaturası da varsa, biz də əvvəllər olduğu kimi bunun hansısa nazik və yoğun bağırsaqların bəsit bir iltihabı və yaxud da ki, qıdaya bağlı bir ishal kimi dəyərləndirməməliyik. Bunu, yəni ki, bu şikayətlərin COVID infeksiyasına, yəni koronavirus infeksiyasına xas ola bilən bir şikayətlər kimi mütləq bu infeksiyanı yoxlamalıyıq. Bu bizim borcumuzdur. Sevindi doktor, bəs koronavirus infeksiyasına yoluxmuş insanın immun sistemində nə kimi dəyişikliklər baş verir? Koronavirusa yoluxmuş insanın
immun sistemində birincisi belədir ki, bugünkü gün mərhələdə, bu mərhələdə danışarıqsa biz bu koronavirusla, yəni COVID-lə mübarizədə bir mərhələni, birinci mərhələni yekunlaşdırdıq, ikinci mərhələyə başlayırıq. Bəli. Yəni peyvənd məsələsi yaxın bir il, il yarımı məsələsidir. Hı-hı. Yəni bizim güvənli olmağımız üçün ya yaşadığımız toplumun 60%-dən yuxarısı yoluxmalı və onu bizdə antitellər əmələ gəlməlidir. Hı-hı. Ya peyvənd olunmalıdır və yaxud da ki, yoluxduğumuzda bizi 95%-in üzərində sağalda bilən bir dərmanımız olmalıdır. Tamam. İndi ikinci mərhələdə nədir? Birinci mərhələdə biz virusu tanımırdıq. Necə mübarizə aparacağımızı bilmirdik. Və birinci mərhələdə hansı dərmanlarla mübarizə aparacaq onu bilmirdik. Amma ən əsası bizim immun statusumuz yüksək idi. Orqanizmin immun statusu yüksək idi. İkinci mərhələdə isə, üzr istəyirəm, biz mübarizə taktikamızı bilirik, dərmanlarımızı bilirik. Amma bugünkü gün bizim immun statusumuz, yəni immunitetimiz zəifləyib. Həm yoluxmuş insanlarda, niyə görə? Çünki sitokin dalğasından sonra, qasırğasından sonra orqanizmin immun fonu düşüb aşağı. Amma yoluxmamış bir şəxslərdir. Məsələn, Azərbaycan miqyasında götürərək isə bizim 1-2500-ə yaxın insanımız xəstələnib, bu virusa yoluxub, yəni statistik olaraq. 9 milyon yarım üzərində insan isə yoluxmayıb. Və bu insanlarda isə immun statusumuz aşağı düşüb. Niyə görə? Çünki birincisi, böyük bir stres keçirmişik. Bəli. İkincisi, hərəkətsizik. Üçüncüsü isə bizim qida alışqanlıqlarımız dəyişib. Bu nədir? Yəni ki, orqanizmdə, bizim orqanizmdə immunitetimizi təmin eləmək üçün bir mərkəzi, belə immuniteti təmin edən bir orqanlarımız var, yəni mərkəzi. Bunlar bizim qırmızı sümükliyimizdir, bunlar bizim çəngələ bənzər vəzimizdir, timus vəzimizdir. Bəli. Bir də bir periferik immun sistemi var ki, bunlar da dalaqdır və limfoid toxumadır. Limfoid toxumanın 85%-i bağırsaqlardadır. Bugünkü gün bütün dünyada olduğu kimi bizim Azərbaycan insanının da bağırsaqlarında mikrobiotanın pozulması baş verib. Yəni mikrobiom pozulub. Bizim bağırsaqlarımızda olan mikrobların sayı bizim bədənimizi təşkil edən mikrobların sayından 10 dəfə çoxdur. Oradakı genotip, genofond bizim genofondumuzdan 100 dəfə çoxdur. Bəli. Yəni biz elə bilirik ki 10% olaraq 90%-in içində yaşayırıq. Biz qonağıq. Baxmayaraq ki, 1 kilo yarımdır bizim mikrobiotamız, amma biz qonağıq. Və bugünkü gündə biz həkimlərin, məsələn, elm adamlarının və yaxud da ki, qidalanma ilə məşğul olan bir mütəxəssislərin bir nömrəli vəzifəsi budur ki, bağırsaq mikrobiotasının həm kəmiyyət, həm keyfiyyət dəyişikliklərini düzəldərək bizim immun fonumuzu qaldırmaq. Onda deyən doktor, bu məlumatdan sonra düşünürəm ki, bir çox insanlar düşünəcək ki, gedib əczaxanalardan, probiotikləri alıb içim. Buna münasibətimiz. Probiotik, pre-pro və yaxud da simbiotik bunların həkim təyinatı olmadan alıb içilməsi bir dəfəlik olaraq yasaqdır. Niyə görə? Çünki əgər bizim bağırsaqda mikroflora pozulubsa və yaxud da ki, qara ciyərimizdə yağlanma baş veribsə və bizim qəbul elədiyimiz bir maddələrin biotransformasiyası düzgün getmirsə, hansısa bir ekvivalent, pul ekvivalentində alıb içdiyimiz pre-probiotiklər və vitaminlər, çünki onlar aktiv formada deyillər. Onlar orqanizmdə sorulmayaraqdan nəcis kütlələrini xaric olacaqlar. Yəni, bu insanlar hansı halda gedib pre- və probiotiklər almaq istəyəcəklər və polivitamin alıb içmək istəyəcəklər? Burada həzm sisteminə aid olan spesifik əlamətlər deyil. Əlamətlər nədir? Yorğunluq, fiziki və əqli əmək qabiliyyətinin aşağı düşməsi, əzəli ağrılarının olması, yuxusuzluq və yaxud da yuxuculuq. Bu əlamətlər bizim immun statusumuzun aşağı düşməsinə dəlalət edir. Səbəb nədir? Səbəb odur ki, bildikdə mineralların azalması, məsələn, maqneziumun azalması, glutationun azalması. Glutation bizim orqanizm üçün sintez mənbəyidir. Yəni, 3 dənə amin turşudandır. Glisindir, sisteindir, bir də glutationdur. Üçünün birləşməsidir. Maqneziumda bir çox reaksiyaların katalizatorudur, daşıyıcısıdır. Və bunların olmaması, təzyiqin yuxarı olabilməsi, insulin rezistentli şəxslərdə rezistentliyin daha çox artması, pililiyin baş verə bilməsi, bütün bu əlamətlər bağırsaq mikrobiotasının pozulması nəticəsində immunitetimizin aşağı düşməsidir. Bəs, Sevin Doktor, bu dönəmdə təbii ki, insanların evdən çıxması yasaqdır. Yəni, maksimal dərəcədə tapşırılır ki, evdə karantin şəraitində qalmalıdır.
Bəs indiki dönemde, təbii ki dediğimiz kimi stres faktoru immuniteti aşağı salır. İndiki dönemdə yani insanlar ne etmeli ki immun sistemini normal vəziyyətdə saxlayabilsinler? Birinci bənd yuxunu normallaşdırmaq lazımdır. Niyə görə? Çünki belə deyək də, biz yatdığımızda belə deyək, Azərbaycan əgər coğrafi olar Azərbaycandan danışırıqsa saat 9-dan, yəni 21:00-dan 04:00-dəcən. Ertəsi gün saat 4-dəcən epifiz tərəfindən melatonin deyilən bir hormon sintez olunur. Melatonin nədir? Bizim melatonin orqanizmin immunitetimizin açarından biridir. Triptofandan sintez olunur. Belə deyək də, həm antioksidantdır, həm antikanserogendir. Yəni biz qaranlıqda yatmalıyıq. Amma bu belə deyək də, karantin dövründə insanlar gecələr gec yatırlar. Televizorun qabağında çox dururlar. Və yaxud da ki telefon qarşısında olurlar. Və yaxud da yatarkən işıq qalır. Başa düşürsünüz. Bu dönemdə onun əvəzinə gündüz yatsaq da belə melatonin ifraz olunmur. Bir, yəni insanların elə bəli, mütləq özü axşamlar gecə yatmaq lazımdır, qaranlıqda yatmaq lazımdır. Bir. İkincisi evdə olduqsaq da belə fiziki təmrinlər, yəni tənəffüs gimnastikası olunmalıdır, fiziki aktivlik olmalıdır. Yəni yaşına, çəkisinə və xəstəliklərin olub olmamasına uyğun olaraq fiziki yüklənmə verilməlidir. Niyə görə? Çünki əzələ əriməsi olmasın. Sarkopeniya olmasın. Adətən yaşlılarda, çox qocalarda olur bu. Yəni əzələ kütləmizin əriməsi olmasın. Sümüklərdə boşalma olmasın. Və əgər imkan olarsa, belə deyək, səhər saat 8 ilə 10 arasında aynə bizim balkona mı çıxarlar və yaxud da ki həyat evlərində yaşanır, günəş enerjisi qəbul eləməlidir ki, vitamin D defisit olmasın. Bəs sarımsaq və bu kimi qidaların qəbuluna necə baxırsınız? İmmuniteti qaldırmaq üçün. Tövsiyem lifli qidalar qəbul eləməlidir. Mövsimi olaraq Azərbaycanda yetişən meyvə tərəvəzləri qəbul eləmək lazımdır. Çoxlu su içmək lazımdır. Və indi artıq yaz və yay aylarında bizim çox gözəl və tərkibi zəngin olan gilə meyvələrimiz var. Düzdür, məsələn, aprel və may aylarında çiyələk yemək tövsiyə deyil. Amma vaxtı çatanda çiyələkdir, gilənardır, məsələn, bayaq melatoninlə danışırdıq, daha çox triptofanın olduğu bir gilə meyvə gilənardır. Və digər qırmızı və belə deyək, rəngli gilə meyvələrdir. Onlardan qəbul eləmək lazımdır. Çoxlu tərəvəz qəbul eləmək lazımdır. Şəkərdən minimum az istifadə eləmək lazımdır. Bizim bu verilişimizin çəkildiyi dönem müqəddəs bir Ramazan dönəminə düşür. Oruç tutanların hamısını Allah oruclarını, dualarını qəbul etsinlər. İftarı açarkən çox şirin bir şeylərdən, yəni ki, konditor məhsullarından çox da istifadə olunması tövsiyə deyil. Daha çox gec həzm olan, məsələn, mürəkkəb şəkərlərin istifadə olunması tövsiyədir. Minnətdaram sevgili doktor. Çox təşəkkür edirəm sizə. Mən təşəkkür edirəm. Düşünürəm ki, bu verdiyiniz məlumatlar insanlar üçün faydalı bir məlumat, praktik bir məlumatlar olacaq. Hörmətli tamaşaçılar, elə fürsətdən istifadə edib bu Ramazan bayramı münasibətindən hər kəsi təbrik edirəm. Həqiqətən də Allah bütün oruc tutan insanların oruclarını qəbul etsin və hər bir kəsə səslənirəm ki, dövlətimizin qoyduğu qaydalara hər birimiz ciddi şəkildə riayət etməliyik. Bu bizdən ötəridir. Yəni dövlətimiz bizim qayğımıza qalır ki, biz bu xəstəliyə tutulub həyatımızı itirməyək. Və qeyd etmək istəyirəm ki, bugün biz COVID-19 infeksiyasının mədə-bağırsaq traktına təsirindən danışdıq və verilişimizin qonağı Ege Hospitalında fəaliyyət göstərən terapevt hepatoloq Sevindik doktor Arazov idi. Hər həftənin 1-ci, 3-cü, 6-cı günləri saat 4-də bizə baxmağı unutmayın. Öncə səhətiniz. Özünüzün və yaxınlarınızın sağlamlığını təhlükəyə atmayın. Koronavirusa yoluxmadan qoruyun. Laborator müayinəyə ehtiyacınız varsa, Ege Hospital sizə bu xidməti evdə göstərməyə hazırdır. Siz evdə qalın, biz gələk. Əlaqə nömrəsi 11 17.